Mən Fərəcova Mədinə Tofiq qızı 2012-ci il iyunun 20-sində Lənkəran rayonunun Talışlı kəndində anadan olmuşam. Sultan Əliyev adına Haftoni qəsəbə tam orta məktəbinin 3-ci sinifində oxuyuram. Qarabağ Azərbaycanın ən gözəl güşələrindən biri əzəli, əbədi, torpağı ayrılmaz bir hissəsidir. Qarabağda yerləşən məşhur tarixi memarlıq abidələrindən biri də Azıq Mağarasıdır. Azıq Mağarası Azərbaycanın ən qədim yaşayış məskənlərindən biridir. Bu mağara Füzuli rayonunun 14-cü kilometrində yerləşir. Azıq Mağarasının sahəsi 800 kilometr kvadratdır. Burada uzunluğu 600 metrə qədər uzanan 8 dəhliz vardır. 1968-ci ildə burada ibtidai insanın at cənəsimi aşkar edilmişdir. Həmin tapıntının 350 min il tarixi vardır. Burada yaşayan ibtidai insanlar ovçuluqla, balıqçılıqla məşğul olmuşlar. Şuşa qalası Azərbaycanın Şuşa şəhərini əhatə edən qala divarlardır. Qala şəhəri xarici müdaxilələrdən qorunmuş, uzun müddət almazlıq simvolu olmuşdur. Şuşa qalası yüksək dağlıq ərazidə yerləşir. Qarabağ xanı Pənahəli xan 1753-cü ildə Şuşa qalasının bərpa edilməsi haqqında qərar qəbul edir və Qarabağ xanlığının mərkəzi bura köçürülür. Uzun müddət Pənahabəd adlandırılıb. Xudafərin körpüləri İran və Azərbaycanı birləşdirən Araz çayı üzərində salınmış iki körpü. Xudafərin körpüsünü 1027-ci ildə Şədadi hökmdarı Fəzl İbn Məhəmməd tərəfindən inşa edilmişdir. Körpülərdən biri 15, digəri 11 aşırımlıdır. Hər iki körpü İpək yolunun üzərində yerləşir. Azərbaycan silahlı qüvvələri Xudafərin körpüləri olan Cəbrayil rayonunun 4 oktyabr 2020-ci ildə erməni işğalçılarından azad edilmişdir. Qutlu Musa türbəsi Ağdam rayonunda Elxanlar dövrünə aid xatirə memarlığının dəyərli bir abidəsi qalmışdır. Xalq arasında Sarı Musa türbəsi adlanır. Türbənin inşası 1314-cü ildə tamamlanmışdır. Bu türbə ziyarət kimi məşhurlaşmışdır.